Azərbaycanda ilk dəfə olaraq qum heykəltaraşlığı və qrafiti üzrə açıq festival keçirilir. Layihənin məqsədi Azərbaycan incəsənətinin, heykəltaraşlığının və yenicə başlanan qrafiti sənətinin inkişafına təkan verməkdir. Eyni zamanda gənc istedadlı rəssamların və heykəltaraşların tanıdılmasına şərait yaratmaqdır. Layihə həmçinin istedadlı gənclərin tanınmış rəssam, professional heykəltaraş və yaradıcı insanlarla əlaqələrinin yaradılması və möhkəmləndirilməsi məqsədini daşıyır. Bildiyimiz kimi bir çox xarici dövlətlərdə, xüsusən də Avropa ölkələrində bu qum festivalları hər il mütəmadi olaraq keçirilir. Lakin Azərbaycanda bu ilk dəfədir və bu vaxta qədər heç vaxt keçirilməmişdir. Bu ideya da bizim belə deyək də, beynimizin məhsulu olaraq bu ideyanı biz fikirləşdiyimiz zaman ilk növbədə bu ideyanı o qədər böyük yəni fikirləşməmişdir. Yəni bir qısa bir çərçivə ətrafında fikirləşmişdir. Lakin vaxt zaman keçdikcə bu layihəni reallaşdırdığımız zaman bunun marağın daha böyük olduğunu gördük və qərara aldıq ki, bu layihəni bütün Azərbaycan üzrə bir müsabiqə kimi elan edək. Qeyd edək ki, yarışmada 50 namizəd arasından seçilən 30 şəxs iştirak edir. Onlardan 15 nəfəri qum heykəltaraşlığı, digər 15 nəfəri isə qrafiti ilə məşğul olur. İki hissədən ibarət olan festivalın birinci hissəsində qumdan heykəllər hazırlanacaq. Eyni zamanda festivalın ikinci hissəsi kimi qrafiti sənəti üzrə müsabiqəyə başlanılacaq. Qrafiti haqqında məlumat vermək istəyərdim ki, orada mövzu tam olaraq mövzu yoxdur. Lakin orada rənglərdən ibarət bir kompozisiya qurduq. Yəni biz orada konkret 8 rəng verdik ki, həmin o rənglərə uyğun olaraq işləməlidirlər. Mövzu olmasa da bildiyimiz kimi senzura var bizdə. Yəni konkret mövzular var ki, onlara toxunmaq qəti qadağandır. Amma mövzu sərbəstdir. Gənclik, istirahət və gənclərin həyat tərzi. Yəni, əsas bu səbkilərdə mövzular işlənəcək. Heykəldə isə tam sərbəstlik vermişik. Yəni orada konkret ölçülərdir. Yəni ölçülər 2 metrənin 2 metrə, yəni 4 kvadrat metr ərazidə düzəlməli heykəllər, orada mövzu sərbəstdir. 3 gün ərzində Şıx Çimərliyində keçiriləcək festivalda heykəltaraşlar və qrafitistlər 3 gün müddətində müəyyən edilmiş vaxt çərçivəsində işləyəcəklər. Sonuncu gündə isə festivalın hər iki nominasiyası üzrə qaliblər müəyyən olunacaq. Sonda iştirakçılara sertifikatlar, qaliblərə mükafatlar təqdim ediləcək. Layihənin müəllifləri davamlı olaraq bu festivalın miqyasını genişləndirərək ona beynəlxalq status vermək arzusundadırlar. Tədbirin nəticəsi olaraq buklet və qısa metrajlı film hazırlanacaq. Tural Vəlimətov, Vüsal Babayev, Sənət Xəbər.